Onun həcci düzmü Allah? Görürsən ki, həccə gidir. Həccin heç əməlin bilmir. Xum üstəkat nədir deyir. Onun həcci düzmü Allah? Haramı hər gün yeyir. Haram halal nədir deyir. Övrətini təhqir edir. Onun həcci düzmü Allah? Tək bir Allahımsan deyir. Günahımdan sən keç deyir. Fağra da rədd ol deyir. Onun həcci düzmü Allah? Boğazına yüz-yüz gedir. Donuz ətin yaman sevir. Heç məndən yoxdur o deyir. Onun həcci düzmü Allah? Qılır hərdən bir namazı. Səsində gözəl avazı. Qızlarla keçirir yazı. Onun həcci düzmü Allah? Deyirlər ki, baxay həccı. Evdə ol, yarın baş tacı. Dinləməyir nə bir bacı. Onun həccı düzmü Allah? Keçmişdə vardı hacılar. Çox binalar ucatdılar. Artıq yoxdur o hacılar. Onun həccı düzmü Allah? Şəhlay günay deyir hacı. Bax bir çörəyin möhtacı. Baxır sənə o qıyğacı. Onun həcci düzmü Allah? Onun həcci düzmü Allah?